Salam hörmətli izləyicilər, 17 avqust 1988-ci ildə Pakistan prezidenti Məhəmməd Ziyal Haqqı təyyarə ilə Pakistandan, yəni Bahavalpurdan havaya qalxır. Onunla birlikdə təyyarədə Amerika Birləşmiş Ştatlarının Pakistandakı səfiri Arnold Raffel və ABŞ hərbi missiyasının rəhbəri Wassonla bərabər 26 nəfər şəxs olurlar. Təyyarə havaya qalxır. Təyyarə vaxtından əvvəl, yəni müəyyən olunmuş vaxtdan əvvəl havaya qalxır. Çünki güclü tufan gözlənilirdi. Ona görə də vaxtından əvvəl uçuş həyata keçirilir. 15:40 dəqiqədə təyyarə havaya qalxır. 15:51-ci dəqiqədə, yəni havaya qalxdıqdan 11 dəqiqə sonra dispetçerlə əlaqə kəsilir. Təyyarə göydə parçalanaraq yerə çırpılır. Araşdırmalar aparılsa da həmin aviaqəzanın səbəbləri məlum olmamışdır. Digər bir aviaqəza isə 1994-cü ildə Şimali Makedoniya prezidenti Boris Taraxovskinin Bosniya və Hersegovinada keçiriləcək beynəlxalq iqtisadi konfransa gedərkən baş vermişdir. Həmin aviaqəza da güclü leysan, tufan və boran nəticəsində iki kəndin ərazisində yerləşən dağlara çırpılaraq, deməli, həmin prezident də deməli təyyarədə həlak olmuşdur. Çox sağ olun, təşəkkür edirəm. Kanalıma abunə olmağı unutmayın.